20 yanvar faciəsinin 27-ci il dönümü ilə əlaqədar paytaxt Bakıda da müxtəlif tədbirlər keçirilir. Toplantılarda bu qanlı tarixin xalqımızın milli müstəqilliyi, eləcə də yenilməz iradəsinin rəmzinə çevrildiyi, müstəqillik uğrunda şəhid olan vətən övladlarının xatirəsinin yaddaşlarda əbədi yaşayacağı bildirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində keçirilən anım tədbirdə Nazir Səlim Müslümov diqqətə çatdırıb ki, ölkəmizin müstəqilliyi uğrunda şəhid olan qəhrəman həmvətənlərimizin ailə üzvləri və 20 yanvar əlilləri dövlət başçısı tərəfindən yüksək diqqət və qayğı ilə əhatə olunublar. İndiyədək Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə 69 nəfər 20 yanvar 50 və 20 yanvar şəhidinin ailəsi mənzillə, 84 nəfər 20 yanvar 50 minik avtomobili ilə təmin edilib. Bu təbəqədən olanlara Azərbaycan Prezidentinin aylıq təqaüdləri də verilir. Nazir 20 yanvar əlilləri və şəhid ailələri üçün qanunvericilikdə bir sıra güzəşt və imtiyazların əksini tapdığını qeyd etdi. Sonra 20 yanvar şəhidlərinin xatirəsinə həsr olmuş bədii kompozisiya nümayiş olundu.